Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyaları dünyanın qabaqcıl laboratoriyalarından biridir. Bunu Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının baş direktoru Gu Dongyum İnstitutun laboratoriyalarına baxış keçirərkən deyib. O bildirib ki, institutda qurulan laboratoriyalarda müayinələr yüksək peşəkarlıqla həyata keçirilir. Belə laboratoriyaların fəaliyyəti Azərbaycan üçün böyük önəm daşıyır. Bura dünyanın qabaqcıl texnologiyasına malik olan bir məkandır. Hətta mən burada ən son nəsil avadanlığı gördüm ki, buna qibdə etməmək mümkün deyil. Cihazlar və avadanlıqlarla yanaşı, burada müayinələr beynəlxalq metodlar əsasında yüksək peşəkarlıqla həyata keçirilir. İşçi heyəti peşəkardır, səriştəlidir və lazım olan bütün şərait və avadanlıqlar mövcuddur. Eyni zamanda FAO olaraq bizim xüsusi kodekslərimiz və təlimatlarımız var ki, onlara riayət olunması da çok önəmlidir.